Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Rusiya Krımla bağlı mövqeyini Türkiyə və digər ölkələrə daha çox izah etməyə hazırdır. Kremlin sözçüsü Dmitri Peskov belə açıqlama verib. O bildirib ki, Rusiyanın Türkiyə ilə yaxşı münasibətləri var. Onun sözlərinə görə, Ankara ilə münasibətlər inam üzərində qurulub. Lakin bu aramızda ciddi fikir ayrılıqlarının olmadığı anlamına gəlmir. Ciddi fikir ayrılıqlarından biri də Krım məsələsidir. Türk həmkarlarımızın bu mövqeyini qəbul etmirik və bunun tamamilə yanlış olduğunu hesab edirik.